Salam dəyərli izləyicilərimiz. Bu gündən sizi Masazırda London binalarından salamlayırıq. Bax bu gördüyünüz London binalarıdır. Binanın 4 mərtəbəli binanın ikinci mərtəbəsində 55 kvadrat evimiz çıxıb satışa. Qiymətin videonun sonunda deyəcəm, marşrut xəttinə çox yaxın yerdədir. Masazır Kuruğuna yaxındır. Qazı, suyu, işığı daimidir. İndi isə keçid eləyək evin içərisinə. Hə dostlar, gəldik çıxdıq evimizin qonaq otağına. Qonaq otağını görürsünüz, genişdir, çox rahatdır. 4 mərtəbəli binanın ikinci mərtəbəsində 55 kvadrat sənəti kupça super təklif. Yəni belə bir ev heç harda yoxdur. Bura isə dəhlizi. Dəhliz hamısı istipoldur. Gördüyünüz kimi geniş. Burada yataq otağıdır. Yataq otağında genişliyini görürsünüz dostlar. Burada belə bir qəşəng genişliyində. İndi isə keçid eləyək bura. Bura isə mətbəxidir. Bax, mətbəxindən də balkonuna çıxmağa qapısı var. Çox gözəl. Marşrut xəttinə yaxın. Yayınımızı bəyənməsin, güclən. Dəhlizin genişliyində görürsünüz dəyərli dostlar. Geniş dəhlizi. Bura isə sanitar qovşağı, sanitar qovşağı da hazır olub verilir. Bizlə əlaqə saxlamaq üçün səhifədə nömrəmiz qeyd olunub. Səhifədə nömrəmizi yığaraq əlaqə saxlaya bilərsiniz. Kanala abunə olub bəyənməyi unutmayın.